Hər vaxtınız, günortanız xeyir olsun. Gözəl izləyicilərimiz, gözəl sən yenə də efirdədir. Yenə də gözəl insanlarla sizi tanış edirik bugün və maraqlı bir mövzumuz var. Yenə də diqqətiniz bizdə olsun. Mövzumuz isə nədir? Qadın qadına hər zaman dəstəkdirmi? Dəstəkdir. Gəlin biz pozitiv düşünək. Dəstəkdir deyək. Və qonaqlarımız kimlərdir? Qonaqlarımız Jalə xanım Nəcəfova. Handcraft Baku platformasını yaradan şəxs. Xoş gəlmişsiniz. Sağ ol. Nərmin xanım Hüseynova, rəssam dizayner. Xoş gəlmişsiniz. Aysu xanım Mirzəzadə, keramika rəssamı. Xoş gəlmişsiniz. Çox sağ ol. Tamaşaçılarımızın yəqin ki, marağına səbəb olacaq bir mövzudur. Qadın qadına dəstəkdir, deyirik. Və biz hər zaman eşidirik ki, qadın qadının paxıllığı nedir? Qadın qadına qabağa irəli getməsinə maniyələr törədir. Bu, gözəl haldır ki, qadın qadına bu zaman, bu məqamda dəstək olub. Və sizin birlikdə yaratdığınız çox gözəl bir sahə Handcraft Baku adlanır sizin mərkəziniz. Və mərkəzinizdə gözəl əl işləri təqdim olunur və nümayiş olunur, satışladım. Bəli. İstərdim ki, ilk öncə Handcraft haqqında tamaşaçılarımıza məlumat verəsiniz. Handcraft layihəsi 7 il, 2018-ci ildə yaradılıb mənimlə və rəfiqəmlə Ayla xanım Bagirli ilə. İndi hal-hazırda burada deyil. Və bizim əsas məqsədimiz nədən ibarət idi? Yerli brendlərə, əl işi brendlərinə dəstək. Dəstəkdən də əlavə bir platforma yaratmaq ki, onlar gəlib orada sərgilərdə iştirak edib özlərini göstərsinlər. İlk sərgimiz martın 3-ü 18-ci ildə idi. Cəmi 10 dənə brend var idi onda. Və ondan sonra cəmi 4 aya 10 dənə brend oldu, 48 dənə brend. Yadınızdadırsa uşaqlığında Bonifaci cizgi filmi var idi, necə bir dənə balaca qız 6 dənə uşaq gətirir Bonifacinin yanında. Həmin bir şey idi. Və 2 ildən sonra artıq biz 10 dənə handmade oldu, 350 dənə brend və tək handmade artıq deyildi. Biz festivalları eləyəndə, biz festivalları bir ilk eləyirdik, 350 iştirakçı oldu. Registrasiyanı isə keçənlər 1000-ə yaxın, bütün Azərbaycandan kim nəyi bacarır, registrasiyanı göndərirlər və biz onlara dəstək eləyirik. Ondan da əlavə biz örgədirik ki, məsələn, gələndə vizit kart gətir, QR kodu qoy, Instagram səhifəvi aç, şəkillərə nəzarət elə ki, satış eləyə bilərsən. Ondan sonra, sərgilərdən sonra 20-ci ildə, fevralın 14-ü, biz açdıq showroomumuzu. Cəmi 2 həftə sonra başladı COVID. Sevgi dolu showroomu Sevgililər günündə açdınız. Çox maraqlı bir gününə görə yox. Anladım, təsadüf. Yəni, həyatda deyilər, təsadüf yoxdur. Əlbəttə ki, biz indi hal-hazırda studiyada baxırıq yaratdığınız əsərlərə. Bunları mən əsər adlandıraram. Çünki doğrudan da hər biri əl əməyi göz nurudur. Keramika üzərində çəkilən şəkillər düşünürəm ki, A4 üzərində, kətan üzərində çəkilən şəkillərdən bir qədər fərqlənir və çətindir. Texnikası fərqlidir, əlbəttə. Çox sevərək gördüyüm işdir. Bizim Rələ xanımla tanışlığımız da çox maraqlıdır. 2020-ci ildə COVID vaxtı akademiyaya çox gedə bilmirdik. Və mən içəri şəhərdə ilk dəfə sobadan peçdən mənə məhsullarım çıxmışdı, çəkilişlərini eləyirdim. İki xanım mənə yaxınlaşdılar ki, bunları siz eləyirsiniz, tələbəsiz, satmaq istəyirsiniz. Rələ xanımdan Ayla xanım mənə yaxınlaşdılar. Eynən, həyatda təsadüf yoxdur. Təsadüfən biz orada tanış olduq. Təzahür etdi. Və sizin tanışdığınız və gənc qız 2020-ci il həyata yavaş-yavaş addımlamağa başlayır və dəstək görən zaman onun həyata ümidi, eşki bir başqa cür olur. Deyil ki, var. Ümumiyyətlə, mən belə düşünürəm ki, bir iş görmək istəyəndə və ona addım atanda Allah insanın qarşısına fürsətlər çıxardır. Bütün kainat da sizin üçün işləyir. Bəli, kainat bizim üçün işləyir. Həmin gündə mənim üçün işlədi. Rələ xanımdan Ayla mənim qarşıma çıxdı və biz əməkdaşlığa başladıq. Cəmi bir həftəyə mənim bir sirvizim satılmışdı. Mənə çox maraqlıdır ki, o iki sirviz kimlədir, çünki ilk dəfə idi o çayını sirviz qoymuşdu. Əgər bizi izləyirlər, son xanımlar məlumat versinlər bizə, biz də istəyəm məlumat verəlim. O sirvizi gəlin almışdı ilk hədiyə qaynanasına və mən onları tanıyıram. Onlar bizim daimi müştərimizdir. Biz artıq təzə evlənəndə o sirvizi bağışladılar, sonra gəldilər ilk uşaqların otaqlarını biz dizayn elədik.
polnisti otudu handmade. İndi ikinci uşaqları çok güzel bir şeydi ki insanlar el işlerini çok sevirlər. Yani bir zamanlar bəli handmade deyən zaman yox, yani bu əldə düzəldilib, bu nə olacaq ki belə düşünürlər. İndi onun qiyməti daha da başa düşülməyə başlayıb. Bu hal-hazırda mən bu fincanı qaldırdım və düşündüm ki ağır olacaq. O qədər yüngüldü, o qədər rahatdı və bura su, çay əlavə olunandan sonra düşünürəm ki çox ağır olmayacaq. Bəli, adətən bəli keramikadan hazırlanan məhsullar çox ağır olur, narahat olur və kobud işlənilən fincanları da çox görmüşük. Bu isə çox incədir. Bilirsiniz, arada texnika fərqi var. Onlar gillə əldə düzəlir. Mənim işlədiyim məhsullar qəlibdən çıxır. İstifadəyə daha yararlıdır. Maşına da qoymaq olur və daha yüngüldür. Ha, aydındır. Mən istərdim ki, növbəti sualı Aysu xanıma verim. Nərmin xanım, özür istəyirəm. Nərmin xanım, bu gördüyümüz kimi gül üçün bir vazdır. Biz bunu istifadə edən zaman bir mənalı şəkildə düşünürük ki, bunu alanda biz bunu aldıq və içərisində mütləq gül qoymalıyıq. Amma bu sadəcə onlara bir aksesuar kimi də çox gözəl görünür. Bir dənə məqam var ki, siz, məsələn, siz indi danışırsınız əl işindən. Bu bir əşyadır. Onu satışını düzgün eləyəndə müştəriyə opsiya verilir. Məsələn, müştəri gəlir ki, mənə güldan lazımdır. Siz onu göstərəndə siz deyirsiniz ki, bu güldandır. Amma əgər siz onu mətbəxtdə istifadə edirsinizsə, başqa funksionallıqda istifadə eləmək olar. Əgər istəyirsinizsə, üslubcu sizə yaraşmır, biz onu sizə special order eləyə bilərik ki, üstündə məsələn, xarı bülbül olmasın, qızıl gül olsun. Və belə dükkanlarda, ümumiyyətlə ki, məsələn, əvvəl dediniz ki, indi marağı daha çox olur. 7 il əvvəl biz başlayanda, yerli cəmat, bizim əsas məqsədimiz isə nədən idi və bizim əsas divizimiz nədən ibarətdir? Özümüzkilər özümüzkilərə dəstək verməlidir ki, bizim səsimiz uzaqlardan gəlsin. Yəni, bir-birimizi hər zaman dəstəkləməliyik və bu dəstəyin nəticəsində bir xalq olaraq bizi görməliyik. Və gördülər. Görürük də. Və keramika üzərində rəsim çəkməyə bayaq qeyd etdiyimiz kimi Nərmin xanımla daha... Aysu xanımla. Aysu xanım, keramik. Mən güzgüləriz. Bizi çox bənzədilir. Gəlin güzgülərdən danışaq o zaman. Mən delişdən öncə yaxınlaşdım, güzgüləri gördüm, valih oldum. Çox gözəl və səliqəli işlənilib və hətta müştəri gözü ilə də baxdım, sözün düzü. Gəlin, bunu ideyası sizdə hardan yarandı, nə zaman oldu, neçə ildə bu işlə məşğulsuz o vaxtı danışaq? Bu gəldi, korona vaxtına düşdü. Yenə də pandemiya. Pandemiya var. Pandemiya çox da fürsət olur. İnsanların daxil aləmi üzə çıxdı pandemiya. Çox gözəl vaxt idi. Krizi fürsətə çevirmişdi yalnız, həqiqətən. Ondan qabaq mən memar kimi çalışırdım. Bu gizgiləri mən bir rus dizayneri var, Anastasiya Rapala. Əslində, birinci onda görmüşdüm, ondan həvəslənmişdim. Və bir neçə onun kursların onlayn alandan sonra öz texnikamda başladım eləməyə və daha milli tərzdə. Ornamentlərdən istifadə edirsiniz. Bəli, ornamentlərdən, çünki bizim ruhumuza daha uyğundur. Daha yaxındır. Bəli. Bizdə də evdə dəhlizdə buna oxşar bir güzgü var. Kənarları yenə də keramika. Mən sevirəm əl işlərini. Və gördüm, indi buna baxıram və düşünürəm. Bunu evdə hara, divarın, hansı divara bunu asmaq olar və düşünürəm. Həqiqətən də hər əmək, hər zəhmət nəticəsini gec-tez görür və təslim olmaq lazım deyil. Yəqin ki, aranızda bir müddət ədalətsizliklərlə rastlaşma məqamları da olub sizin sahənizdə. Biz istəməzdik indi hal-hazırda negativ notlardan danışaq, amma həyatın gəlin reallığından danışaq ki, belə məqamlar olub. Rəqiblər tərəfindən bəlkə. Birincisi, rəqabət sözün düzü düzgün bir şeydir və lazım düzgün olan bir şey. Düzgün və sağlam rəqabət. Bəli, lazım olan bir şeydir. Ona görə ki, rəqabət olmayanda brendlər inkişafda dayanırlar. Amma bizim sferamız biraz gəliz məsələdir. Niyə görə? Ona görə ki, ümumiyyəcə hökumət tərəfdən, bir, məsələn, rəssamlar üçün bir qanun var, müəllimlər üçün bir qanun var, fashion modelyerlər üçün bir qanun var. Amma handmade elə bir şeydir ki, o orta bir mövzudur. Biraz
rəsim də var orada. Biraz əl işi də var orada. Biraz zavod işi də var orada. Və hal-hazırda hökumət tərəfindən bu qanun yoxdur. Necə bizlə işləməyə lazım. Dövlət tərəfindən hələ qanun vericiliyi də nəzərdə tutulmur. Bəli, tutulan bir məqamlar yox olmadığına görə bəzi vaxtlarda çətinliklər çəkirik. Amma məsələn bizə dünəllərdə bir insan gəldi ki, Azərbaycanda yerli biznes və sər və lakin çətindir, çətindir. Mən öz tərəfimdən bir yaradıcı insan kimi və biznes woman kimi deyə bilərəm ki, Azərbaycanda bir şəxsi biznes açmağa heç bir çətinlik yoxdur. Sadəcə onlara istək olsun, istək, inam olsun. Qanunları bilməlisən, işini bilməlisən və əvvəlcədən biznes plan yaratmalısın. Əvvəlcədən özünə dəstək tapmalısın ki, onu düzgün bacara biləsin. Biznes planı sizin üçün düzgün şəkildə tərtib edən insanı nəzərdə tutursunuz, yoxsa maliyyə baxımından? Maliyyə baxımından. Ümumiyyətlə, məsələn, biz açıldıq, karantin başladı 2 həftə sonra. Biz açılanda 100 kvadratlıq bir dükanda açılmışdıq, balaca bir küçədə. Amma 6 ay ərzində karantinin vaxtında. Biz köçdük Bordaku tərəfdə, Crescent Mall-la üzbəyiz. Şəhərin mərkəzində. 2 qat böyük bir məkan götürdü özümüzə. Niyə görə? Ona görə ki, bir biznes plan qurulmuşdu, bir strategiya var idi və karantin o strategiyanı harab eləmədi. Nabarod, əksinə, bizim vaxtımız oldu, biz başladıq təzə bir şey fikirləşməyə. Yeni ideyalar yalandı. Bəli, malları çatdırılma eləyirdi, o vaxtı heç kim onu eləmirdi. Live-lar çəkirdi, marketingdə daha təzə, maraqlı mövzular tapırdıq və müştərinin diqqətini cəlb eləyirdi. Bir daha biz əmin ola bilərik ki, əsas istəkdir, əsas bir yerdə durmamaqdır və yaradıcı insanlara fürsət vermələri üçün çox düzgün insanların qarşılarına çıxmalarıdır. Və insanlara istifadəyə yararlı məhsul təqdim etmək lazımdır. Bu çox önəmli bir məqamdır. Misal üçün güzgü. Biz güzgüdən gəlin danışaq, boşqabdan danışaq. Boşqabı sadə boşqabda, hər hansı bir markanın boşqabını biz alıb evdə bunu sevdiklərimizin qarşısına qoya bilərik. Yalnız bu estetik baxımdan zövq vermədikdən sonra, göz oxşamadıqdan sonra yemək də bir o qədər insana dadlı və ləzzətli gəlmir. Yəni, biz hər şeyi hər tərəfli düşünsək, doğrudan da belə zəhməti olan insanların əməyini düzgün qiymət verib, onların məhsullarını əldə etsək, həm Azərbaycan brendi olaraq yavaş-yavaş dünyada tanınmaq üçün bir vəsilə olmuş olarıq, həm də ailə üzvlərimizi belə gözəlliklə tanış edərik. Eynidir ki, var. Mən deyərdim ki, son illərdə mən ümumiyyətlə bu işə başlayanda Azərbaycanda əl işinə çox da hələ insanlar başa düşmürdü, bilmirdilər. Handicraft-ın bu mövzuda əvəz olunmaz rolu var ki, insanlar artıq əl işi ilə tanış oldular, bunun satışını normallaşdırdılar və qəbul etdilər. Hətta artıq elə bir kütləyə çatmışıq ki, məsələn, mənim elə müştərilərim var ki, sırf əl işi olmağıyla fəxr elədiklərinə görə əl işi istəyirlər, güzgülərini, qablarını, vazalarını. Onlara o daha xoş gəlir və onların evlərini xüsusi edir. Biz indi qiymətini başa düşməyə başlamışıq, amma elədir. İllər öncəyə nəzər yetirsək, Amerikada, Avropada əl işləri çox qiymətli olub. İndiyə kimi qalır auksionda nümayiş olunur, yəni müəyyən məbləğ verib onu əldə etmək üçün çox insan cəhd göstərir və qeyd etdiyim kimi auksionlarda belə satılır. Yavaş-yavaş olacaq. Bizdə də olacaq və olmaq artıq üzrədir. Var. Çox uzun yol getmişik əslində. Məsələn, biz bunu açanda Gürcüstanda, Ukraynada, qonşu ölkələrdə bu artıq inkişaf olunmuş bir şey. Etməkdə idi, inkişaf etməkdə idi. Artıq olunmuşdu. Onlarda məsələn, Gürcüstanda var fabrika belə bir yer. Bu, böyük bir məkandır. Harada başlayanda onlar da bizim kimi başlamışlar. 2 dənə rəfiqə başladı handmaidlara dəstək. Biz nisbi götürsək, onlar bizdən öncə başlayıblar. Bəli, 15 il qabaqdadılar onlar bizdən. Həmçinin də Ukrayna milləti də Sisvayi brendi var. Onlarda da əhvalat elə də başlamışdı. Necə bizdə? 2 dənə rəfiqə nəsə açdı və başladı dəstək verməyə. Bizdə də elə başdır. Amma əvvəllər müştərilər gələndə yaxınlaşır. Baxırdı, oy, nə gözəl fincandı. Gürcülər eləyir. Biz deyirdi, yox, yerli. Bizim yerlilər elə bacarırlar. Cəmaat şok keçirdirdi. Ona görə ki, bilmirdi, tanımırdı. Bizim əsas məqsədimiz yerlilərə tanıtdırmaq idi və biz ona gəlib çatdıq. Bizim əsas məqsədimiz, biz suvenir bir məkan deyilik.
biz hub-ıq. Bizdə inkubator kimidir. Məsələn, Aysu xanım gələndə tələbə idi. Amma indi Fırça Easy brendi ən tanınmış, ən hörməti olan bir brendlərdən biridir. Hı-hı. Böyük şirkətlərlə işləyən bir brendlərdən biridir. Mən məsələn Aysu'ya pişiyim deyirəm. Ona görə ki, onun brendi bizim brendimizin balası kimidir. Elə. Biz ona dəstək verirdik, biz ona... Amma Nərminə xanım məsələn partnör kimi gəldi bizə. O, oji tanınmış bir brend kimi gəldi bizim məkanımıza, bizlə başladı işləməyə. Fərqli-fərqli əhvalatlar olur. Amma bizim məkanımızda bir dənə şərt var. Biz kişiləri işə götürmürük. Şərtiniz odur ki, kişiləri işə götürmürsünüz. Nə işə, nə... Yaxşı edirsiniz. Niyə görə götür? Pis şeyə görə yox. Sadəcə, bura qadın məkanıdır və... Və qadınlara dəstək olmaq istəyirsiniz bu işdə. Tək qadınları yox. Bizdə kişi brendləri də var, əlbəttə ki. Yalnız əməkdaşlarımız də dəstək qadın olmalıdır. Sadəcə, məkan elə məkandır ki, biz bilirik, biz Azərbaycanda yaşayırıq, burada konservatizm var, bizim mentalitetimiz var və bizim məkanımızda işləyən qadın, bizdə dindar başıbağlı xanım da var, müasir üslubda yaşayan qadın da var və biz belə alyansda, simbiyozda çox gözəl işləyirik və yaradırıq. Bir-birinizi tamamlayırsınız. 100%. Siz bayaq qeyd etdiniz, Gürcüstandan danışdınız. Mən də illər öncə Tbilisiyədə olanda orada onların məxsus bir brendi gördüm və təəccübləndim. Onlar da belə yarada bilirmişlər. Çox qəribə gəldi və illər keçdi. İndi hazırda Azərbaycanda da çox tanımış Azərbaycan brendləri var. Geyim brendləri Azərbaycanı artıq dünyada təmsil edirlər. Çox sevindirici haldır bu. Və bilirəm ki, sizdə fəaliyyətləriniz bundan da böyük olacaq. Uğurlarınız daha da böyük olacaq və olmaqdadır. Mən ondan da əlavə sizə deyim. 7 il keçəndən sonra biz məsələn 7 il bundan əvvəl yerli handmade 15 il Gürcüstandan gecikirdi. Amma hal-hazırda bir aydır Handicraft-a təklif gəlib Gürcüstanın hökumətindən ki, gəlib Handicraft platforması kimi bir platformu Gürcüstanda yaradaq. Niyə görə? Ona görə ki, handmade orada inkişafda var idi. Amma bir platforma, hamını bir yerdə yığan platforma, dəstək verən platforma yoxdur. Sizə ideya hardan yarandı? Özümüzdən. Biz gördük ki, bizi həmişə, mənim də Aylı xanımı hirsləndirirdi ki, yerli cəmaat öz malına dəyər vermir. Doğrudan da vermirdi. Amma yavaş-yavaş il boyunca biz başladıq axtarmağa, tapmağa. Bir hər brendi götürmürük şoruma. Biz gəlirik, baxırıq ki, ha, bu uca hazırdır satışa. Onun keyfiyyəti, qiymət təklifi, işləmək qaydası. Hər brendlə biz şəxsən oturub danışırıq. Baxırıq ki, o hazır olsun. 2 il bundan əvvəl, karantindən əvvəl biz göndərmişdik 10 dənə brendi Bolqaristana ki, orada Alman səfirliyi ilə birlikdə eləmişdik ki, Bolqarlara göstərir öz brendlərimizi, onlar da sonra gəldilər Bakıya. İnanmarsınız, amma biz onları, Avropa bizi necə qarşıladı və biz onları necə qarşıladıq. O, biz ora gedəndə bizə sərgi keçirdilər, cəmi 10 nəfər. Şəkim kimi şəhərdə, küçədə bir sərgidə. Biz durmuşduq günün altında 38 dərəcə istidə. Amma onlar gələndə Handicraft onlar üçün elə tədbir keçirdi ki, onlarda 100% satışı idi. 3500 nəfər qonaq gəlmişdi o tədbirə. Biz qonaqpərvər milləti burada da özümüzü göstərdik. Və indi hal-hazırda bizim brendlərimiz Bolqaristanla işləyir. Mən onu onlar üçün eləməmişdim. Biz onu onun üçün eləmişdik ki, bunlar istəsinlər işləməyə və bizimkilərin adı oradan da çıxsın. Yəni, Azərbaycan adını ucaltmaq istəyirsiniz hər zaman. Əlbət. Nərminə xanım, sizə istərdim sual verin bu dizayn ideyaları ilə bağlı. Təbii ki, xarici dizaynerlərə də üst tutursunuz, araşdırmalar aparırsınız, yeniliklər öyrənirsiniz. Və ümumiyyətlə, dizayner işi rəssamlıq, incəsənət sevgisi və istedadı tələb edir. Gəlin, sizin yaratdığınız bir əsərlərdən danışaq. Hansı ki, sizin üçün həddindən artıq çox doğmadır yaratdığınız o dizaynda. Və onu belə bir məqam olubmu ki, onu yalnız evinizin mərkəzinə qoyub, istəmişsiniz göz oxşasını, onu satmağa qıymamışsınız, çox doğma olub sizin üçün? Olub. Məsəl üçün, ilk etdiyim güzgü, satılmayıb. Satmaq istəməmişsiniz? İstəməmişəm, yox. O, indi də showroomdadır, asılıb. Və onu düşünmürəm satmağa. İlk olduğu üçün? Bəli.
ilk övladlar daha çox sevilir deyirlər. O da bir övlad kimi yəqin ki, çox istəmişsiniz. Bəs rənglərin seçimi çox gözəl rənglərdir. Biz burada sadəcə olaraq mavi və göy deyə bilmərik. Göyün gözəl çalarıdır, eyni ilə yaşılın gözəl çalarıdır. Və qızılının bir fərqli çalarıdır. Biraz bu daha rəngini bronz. Bəli. Rənglər əslində əgər mən müştəri istəyinə görə də dəyişir. Əgər onu kolleksiya kimi buraxıramsa, o mənim elə bir ki, rəng seçimimə qalır. Amma yox, o sifarişdirsə, zakazdırsa, yəni onu müştərinin seçiminə buraxırıq. Müştəri seçimi və hal-hazırda mağazada olan güzgülər, onlar arasında qiymət fərqi olur? Baxır ölçüyə. Ölçü... Xüsusi sifariş olduğuna görə yəqin ki, bir qədər artıq olar. Bəli, yəni 3 metrəyə kimi hazırladığım güzgü olub. Yəni, o yəqin böyük məkanlar üçündür, yoxsa ev üçün? Yox, o əslində mətbəx üçün idi. Xanımın mətbəxi, biz dedilə, kuxnya studiya, mətbəx studiyaydı. Bəli, o divanın arxasına istəmişdi. Böyük bir sadə divarı var idi. Bəli, 3 metrənin 1 metrə etmişdik. Qonaq otağının həm də ki, ölçüsünü böyütmüş olacaq vizual. Bəli, vizual olaraq və çox yaraşmışdı əslində. Mənə deyəndə ki, onu mətbəx tərəfdə asmaq istəyir. Sadəcə olaraq güzgü, yoxsa kənarlarında? Kənarları ornament. Burada siz gördüyünüz kimi bir sıradır çəkilmə. Biz güzgü böyük olduğuna görə və ornament orada görsənməyəcəkdir deyənə, biz onu iki sıra etmişdik. Amma Nərminə xanım hamısını özündən danışmır. Nəvinə xanım çox eco-oriented bir şirkət açıb. Niyə görə? Məsələn, güzgülərdən əlavə o köhnə mebilləri recycle edir. Bərpa, restavrasiya edir. O götürür adi köhnə, məsələn, Rumınski sovet vaxtında olan mebili elə düzəldir ki, müasir dövrə uyğun. Siz heç vaxt bilmərsiniz ki, o elə mebildir. Amma insan vurulur. Siz şəhərdə çoxlu restoranlar, obyektlər tanınmış bir yerləri görəndə Nərminə xanım özü, məsələn, meymardır və rəssamdır. Amma elə şeylər yaradır ki, elə interiyerlər düzəldir ki, insan vurulur ora gedəndə. Çoxlu obyektlər Nərminə xanımı özü danışmır, mən danışım, deyib baxıcaq. Nərminə xanımı meymar kimi dəvət edir ki, onların obyekti işləsin. Ona görə ki, o yaradan bu hava tam fərqli olur. Maraqlı gəldi. Fasilə zamanı həmin məkanların adını mənə deyərsiniz. Siz orada 100 fərqli olursunuz. Və gedən kimi hiss edirsiniz. Mən təxmin etdim siz hansı məkanlardan danışırsınız. Çox gözəl. Əgər odursa, möhtəşəm bir sözlə. Və siz güzgülər edirsiniz, fərqliliyi yaradırsınız, kiçik əşyalara ruh qatırsınız, mən deyərdim. İndi hal-hazırda yenə də gülləri görürük. Və vaza çox maraqlıdır, rəngi də möhtəşəmdir. Mənim ən çox sevdiyim rəng birləşimidir. Göy, ax, məndə də evdə var eynili, eynisi, bənzəri, daha doğrusu eynisi deməyim. Mən də çox sevirəm. İndi artıq yaşıl rəngə vuruldum sayənizdə. Çox gözəldir. Yaradıcı xanımlara dəstək olmaq. Deyirlər ki, istedadlı insanlar mütləq dəstək ki, olmalıdır onların həyatında. İstedadsızlar zaten özlərinə yol tapacaqlar. Şans əsəri olaraq onların qarşısına siz kimi insanlar çıxanda nə gözəl. Amma əfsuslar olsun ki, hər istedadlı insanın şansı gətirmir. Və elə istedadı ilə də bu dünyadan köçüb gedir. Bir də məqam var. Allah deyir, sənə hərəkət, məndən bərəkət. İndi o dövrə gəldik, çıxdıq ki, amma bir zamanlar nə texnika var idi, nə telefonlar var idi, kommunikasiya zəif idi, insanlar bir-birinə sıx münasibəti yox idi. Ona görə dəstəkçi insanlar da az idi. Aysu xanım bayaqdan sizinlə danışan zaman gözlərindəki o qığılcımı hiss edirəm. O sevgili hiss etdim. Çox sevindirici haldır ki, sizin aranızda belə qopulmaz bir bağ var, zəncir var. Biz ailə edirik. Bəli, artıq ailə olmağınız buradan, enerjiniz hiss olunur. Hər zaman uğurlarınız bol olsun deyək. Və Nərminə xanım. Düz dedim. Nərmin xanım, siz belə başa düşdüm ki, çox gənc yaşlarından məşğulsunuz. Çünki indi də çox gəncsiniz. Amma gənc olmağınıza baxmayaraq, yetəri qədər sizin uğurlarınız var.
34 yaşım var. Siz yaşlısınız demeseydiniz. Yine de gençsiniz. Yine de gencim. 35 yaşa kimi de indi hal-hazırda Azərbaycanda gəncilik yaşı. Amma ruh yaşı 80 yaşda ola bilər. Ruhən özümü 25-də hiss eləyirəm. Mən də sizi elə... 15-də hiss eləyirəm. 25 yaşda gördüm. Həqiqətən də insanın bir daxil aləmi xaricinə yansıyır. Və sizin işləriniz də sizin ruhunuzun gənc olmasından xəbər verir. Ola bilər. Əslində, uşaqlıqdan mamam deyirdi ki, sən fantaziyorsan. Fantaziyorkasan. Və uşaqlıqdan əslində fərqli-fərqli işlərlə... Neçə yaşınızdan hiss etdiniz bu istedadınızı, bacarığınızı? Mən desəm ki, mən birinci il tip üzrə gedirdim anamın istəyi ilə. Çox istəyirdi ki, mən həkim olum. Özü həkim olmaq istəyir? Bəli. Onu da nənəm istəyirdi ki, o həkim olsun. Özü də həkim olmadı. Amma başqa sfer müəllimə oldu. Arzusu idi ki, həkim olun. Amma... Siz son anda qərarınızı dəyişdiniz. Bəli, son anda. Çətin gəldi, dəyişdiniz, yoxsa sizin ruhunuz çağırdı sizin cəsədə? Yox, mənim ruhuma deyildi həkim olmaq. Yəni, mən heç istəmirdim həkim olmaq. İstəmirdiniz. Yaxşı ki, öz fikrinizdə qaldınız və biz də sizinlə burada tanış olduq və sizin alıcılarınızla tanış olduq. Yəni, indi də deyir ki, yaxşı ki, sən getdin öz yolundan, bəli, sevdiyin sahə üzrə və... Yəni, yaxşı ki, seçdim bu sənəti. Ümumiyyətlə, bu çox önəmli bir məqamdır. Mənə İnstagramda çox qızlar yazırlar ki, mən də o vaxt rəssam olmaq istəyirdim, amma evdə qoymadılar, musiqi ilə məşğul olmaq istəyirdim. Niyə çox qızlar düşünür ki, artıq gecdir? Bilmirəm, belə bir düşüncə var. Əslində, gec deyil heç bir zaman. Mən həmişə çalışıram, motivasiya verim insanlara. Çünki ən böyük xoşbəxtlik odur ki, insan öz sevdiyi işlə məşğul olsun. Təbii ki, bütün valideynlər istəyirlər ki, uşaqların gələcəyi parlaq olsun. Adətən belə bir fikir var ki, müəllim olsa, həkim olsa, vəkil olsa daha yaxşı, uğurlu olacaq. Amma hər insan öz potensialını həqiqətən ortaya qoyanda, fərqi yoxdur hansı sahədə, orada hər zaman daha uğurlu olur. Ona görə gənc qızlar və yaxud da tələbələr hər zaman öz fikirlərinə əmin olub o üzrə getməlidirlər. Mən o qədər xanımlar tanıyıram ki, başqa sahə oxuyurlar, orada çox əziyyət çəkirlər, daha sonra yenidən incəsənətə qaydırlar və yaxud da öz sferalarına işləməyə başlayırlar. Yəni, heç zaman gec deyil. Burada itən şey sadəcə vaxtdır. Ona görə hər zaman daha dəqiq və insan ürəyin səsinə dinləməlidir. Sevdiyi işlə məşğul olmaq dünyanın ən böyük xoşbəxtliyidir. Məsələn, Handicraftda bir dənə çoxlu fərqli-fərqli brendlər var, qadınlar yaradığı brendlər. Nərminə xanımın boynunda, məsələn, tıpoçka var. Bu brendi yaradan xanım ilk 30 il işləyib fizik yədirşik. Tam fərqli 53 yaşında işdən çıxıb, başlayıb zərgərli işini görmək. 53 yaşında. 53 yaşında. Və gec deyil. Onun brendi çox gözəl bir brenddir. İtaliyada sərgilərdə iştirak eləyən bir brenddir. Və insan onu başlayıb nəyə görə? Fizikanı tanıyır, hamısını bilir. Üstündə şüşə var. Onu ev şəraitində özü düzəldir şüşəni. Dəqiq nargiləsi kimi. Bütün emalinlə, gümüşlə işləməyini eləyib öz xobisi kimi. İndi isə pul qazanır. 53 yaşında. Elə insanlar var ki, fizikadan, kimiyadan anlayışlar yoxdur. İndi bizi izləyib düşünərdik. Var xanımlar. Bəs biz nə edək? Bütün xanımlar, nənələri, mamaları toxumağı öyrədir. İstəsələr, edə bilərlər. Sadəcə onlar tənbəlliyi olmasın. Əslində, çox istedadlı xalqıq. Yəni, hədsiz dərəcədə. Eynən. Yalnız biz sizinlə festivallardan, yarmarkalardan danışmadıq. Bildiyimizə görə yetəri qədər yarmarkalarda sizin yaratdığınız bu gözəlliklər nümayiş olunur. Gəlin, o haqda sizdən işləyik. Bizim festivallarımız böyüdüklərinizə görə və biz adları dəyişdirməmək istəmədiyimizə görə Handicraft adından Bizimkilər Festivalına keçirdik. Bizim festivalımızın adı Bizimkilər Festivalıdır və onu ikinci platforma ilə Stock-in, Stock-out platformasını yaratmışıq. Ona görə ki, onlar Azərbaycanda fəşına baxan bir, fəşına dəstək verən bir platformadır. Birlikdə yaradırıq onu, eləyirik. Hal-hazırda dekabrın 15-i, 13-ü və 13-ü, 14-ü, 15-i olacaq təzə bir festival. Bizimkilər festivalı yeni illə əlaqədar. Yeni illə bağlı. 3 gün keçəcək. Birinci günü rəssamlar üçün, ikinci gün handmaidlər üçün və üçüncü gün
Fashion modelyerler. Ne vaxt keçiriləcək tarix olaraq? 13-14-15 dekabrda, pasaj 19.01'de. Və əsas məqam deyil festivalı keçirmək. Masa qoyub, handmaider çağırmaq bu işin sonu deyil. Onun festivalın xasiyyətini yaratmaq lazımdır. Festivalın üslubunu, festivalı gələndə insan abu havasını dəyişdirməlidir. Çünki o festivalda olan yaradıcı insanların məhsulları olur. İnsan baxır, çox gözəldir. Yalnız ruh olmadığına görə yaxınlaşıb almaq da istəmirsən, yanından keçirsən, belə məqamlar olur. Ona görə ki, festival yaradıcı insanların festivalı deyil. Festival yaradıcılıq festivalıdır. Festivalda, məsələn, oxuduğu qruplar, biz Ayla xanımla, Anar bəylə gəzib, klublarda, barlarda cavan qruplar, rock qruplar tapıb dəvət edirik ki, onlar orada özlərini göstərsinlər. Maraqlı performanslar yaradırıq. Bizdə Azərbaycanda ümumiyyəcə performans mədəniyyəti çox az inkişafdadır. Çox. Amma biz ora onu eləyirik ki, cəmaat gəlsin, görsün ki, məsələn, elə çox məşhur performans eləyən bir qadın var dünyada, Maria Abramovic. Dünyanın bütün mədəniyyəti sevən, artı sevən insanlar onun performansını bilet alıb gəlirlər. Ona görə ki, çox maraqlıdır. Biz Azərbaycanda, bizim sərgilərimizdə çalışırıq o mədəniyyəti, o kulturanı yaradaq ki, bizim cəmaat gəlib görəndə ki, küçədə kimsə fəlsəfəli nəsə yaradırsa, gülüb keçməsin, durub baxsın və başa düşsün nədir. Biz də indi bayaqdan baxırıq masanın üstündə nədir. Əslində, mən bilirəm, çünki soruşmuşdum bunu sizdə. Bu nərddir. Bəli. Siz onu aça bilərsiniz, tamaşaçılarınız görürsün. Bu nərddir, amma içi boşdur. Fişkaları qaldı o tərəfdə. Bəs onu niyə belə gətirmişsin? Mən də düşündüm ki, bunun içində nə var. Bunu nədən deyək? Mən sizə bunun əhvalını danışaq. Danışın. Niyə görə nərd taxtadan deyil? Mən də onu... Bu kartondur. Bu eko, biz eco-oriented bir şirkəti və bu eco-kartondur. Bunu recycle-dan düzəldiblər yenidən kartonu ki, bu nərdi düzəltsindir. İkincisi, bu nərdin əhvalatı, bu Nərminə xanım demişdi ki, biz çox istedadlı bir millətik. Bəli. Siz yəqin ki, tanırsınız Zərgər Palan küçəsini. Bəli. Zərgər Palan küçəsini 4 dənə zərgər yaratmışdı. O zərgərlərdən biri mənim ulu babamdır. Və bizim ailəmizdə bir tradisiya var idi ki, qadına balaca bir nərd hədiyə edirdi. Ailədə qız doğulanda o nərd qalırdı o qıza, ona görə ki, kiçik nərd etiketlə müsəlman ölkədə qadın bütün stola şey əylə bilməz, ona görə belə oynayırdı. Oğlan aşağı da oğlandı. O nərd anası verirdi ona ki, bu öyrəlsin örgənməyə, oynamağı. Sonra 10 yaşı olanda ata örgədirdi oğluna əvvəl taxta işini, sonra zərgərlik işini və sonuncu əl işi, böyük bir nərd taxtasını oğul atasına bağışlayanda 20 yaşında. Ata isə oğula bağışlayırdı Emalat xana və oğul olurdu zərgər. Bu mənim ailəmin bir tarixçəsidir. Və sonuncu uşaq ailədə mənim nənəm idi. Ondan sonra da onun nərd taxtası gəldi mənə. Baxa bilərəm, siz onu görəm. Burada Aygün və Günay adında xanımlara yəqin bəxş olunsa... Yox, onun da başqa əhvalatı var. Başqadır. Nərd, ümumiyyəcə, şərqin ən qədimi bir oyunudur. Şahmatdan da qədimidir. Ən qədim nərdin 5000 yaşı var. Afqanistandan İranın arasında tapılan bir şeydir. Nərd ildir. Bu fəlsəfəli oyundur. Bu taxta bir ildir. Gecə, gündüz. 30 dənə daş... Ayda olan 30 dənə gündür. Burada lunkalar həftələrdir. Nərdin əsas fəlsəfəsi ondan ibarətdir ki, sən öz düşmənindən ya da qonşundan ili daha yaxşı, keyfiyyətli və tez keçəsən. Bu çox strateji oyundur. Amma bu qalıcılıq baxımından ömrü nisbətən az olar, yoxsa? Yox, bu nərd, biz həmişə nəyəsi yaradan da tez tərəf edir. Çünki tamaşaçılarımız yanlış anlaşa bilər, anlaya bilər daha doğrusu. Yalnız bizim qısa fasiləmiz var daha sonra. Çox sağ olun. Yenə
Biz yenə də efirdik, yenə də gözəl xanımlarla maraqlı söhbətimiz davam edirdi. Çox maraqlıdır ki, hər dəfə fasilə zamanı bizim qonaqlarımızla çox maraqlı söhbətimiz olur. Sizinlə də çox maraqlı söhbət oldu. Və Nərmin xanım, çox istədim ki, yaratdığı mebillərə yeni həyat, yeni ruh verməsi haqqında tamaşaçılarımıza çatdırsın. Çünki belə başa düşdüm, çox təvəzzükar xanımdır. Öz haqqında heç nə danışmaq istəmir. Biz onu məcbur etməliyik. Buyurun, Nərmin. Əslində bu ideya məndə illərdir var ki, köhnə mebillərə yeni bir həyat vermək, yeni dizayn vermək. Yəni, çox heyif ki, bir studiya gətirə bilmədik hazırladığımız mebillərdən. Bir çox restoranlarla əməkdaşlığım var, məkanlarla. Axtarırıq köhnə ən qədimi, yəni gedirik sabunçu bazarından tapırıq. Bəli, sıfırdan onu yəni mən düzəldirəm. Yəni dizaynını dəyişirəm və çalışıram ki, güzgü elementləri də olsun üzərində. Çünki güzgü ayrılmaz hissəsidir də, yəni mənim işimin. Və müraciət eləyəndə xanımlar yəqin ki, nənələrindən, oğlu nənələrindən qalma mebilləri olur. Onu nə ata bilirlər, nə də kiməsə hədiyə etmək istəyirlər. Hətta, ona görə yeni həyat istəyirlər verəsiz. Səhifədə paylaşanda o qədər mən geri dönüşlər aldım ki, bu mebil də mənim bağda var, nənəmdən qalıb. Ulu nənəmdən qalıb. Mən onu bilmirdim heç nə edim. İstəyirdim harasa qoyum, çöldə kimsə götürsün. Necə gözəl ideyadır. Bizdə də gəlib düzəldə bilərsinizmi? Neçə müddət ərzində ərsiyə gəlir, tamamlanır iş? Baxır ölçüyə, baxır mebilin vəziyyətinə. Elə mebil olub ki, bir aya onu etmişəm. Elə olub ki, bir həftəyə. Fərqli-fərqli. Rəngini də dəyişirsin, yeni dizaynı. Bəli, sıfırdan rənglər dəyişir. O zaman insanın altına gəlir. Bu olmur axı. Yeni elementlər, ornamentlər əlavə olduqda. Yəni, əsası qaldığına görə, bu bir var bərpa etmək, restorasiya işi, bir var yeniləmək. Bərpanın üzərində yeni dizayn, belə deyək. Bərpanın üzərində yeni dizayn, bəli. Yəni, elə olur ki, çox qışqırtıcı rəng ala bilirik. İnteriyerə olur. Çox, hədsiz dərəcədə. Çox maraqlıdır, mənə göstərərsiniz işinizi. Mən bilmirdim ki, belə gözəl xanım. Piyaninaların, köhnə piyaninaların məsəl üçün. Şuşadan köhnə bir məkanın adın yəni ki, olmaz demək. Şuşadan köhnə bir piyanina tapmışdılar. Onu gətirdilər Bakıya və onun üzərində də sıfırdan bərpa apardım. Düzdür, təəssüf ki, onu klavişlərini düzəldə bilmədik. Yenisini. Bəli, onu yenisin əlavə etdi və içərisində güllər əkdim mən qapaq açılan yerinə. Bir məkan var şəhərdə, eyni ilə orada da güllər var, o məkanla söhbət. Ondan sonra bir neçə məkan gördü, istədi, etmişəm onlara da. Mən də onu şəkil çəkib paylaşmışdım, bilmirdim. Onu siz yaratmışsınız. Çox gözəl idi həqiqətən. Onu çox istəyirdim, piyanino üzərində onu etmək çox istəyirdim və maraqlı və fərqli baxış. Fərqli, bəli, çox bəyənilir. Çox bəyənilir həqiqətən. Mən istərdim ki, COP29-a toxunaq və sizin onunla olan bir əlaqənizdən, bağınızdan danışaq və siz danışsanız daha uyğun olar düşünürəm. Bizim COP-la əlaqəmiz ən azı ondan ibarətdir ki, COP Azərbaycanda keçirilir və Handicraft şirkət kimi bizim fəlsəfəmiz eco-oriented-dir. Biz niyə görə, məsələn, Nərmi xan bizdən işləyir? O recycle edir, o köyünə bir əşyanı götürüb düzəldir. O ekologiyaya dəstək verir, o getmir, zavoda sifariş eləmir, işçi getmir, ekologiyaya zərər olmur. O köyünə bir şey götürüb yaradır, düzəldir. Həmin şey də bu nərd. Eko pirirabotunu kartondan yaradılan bir şeydir. Və biz çox sevindik ki, Azərbaycanda COP29 keçir. Niyə görə? Azərbaycanda ekologiyaya maraq və dəstək çoxalır. Çoxalandan sonra da bizim hamımızın uşaqlarımız var, inşallah nəvələrimiz olacaq və biz istəyərdik, hamımız istəyərdik ki, bizim ölkəmiz təmiz olsun, təbiətimiz gözəl olsun, havamız təmiz olsun və gələcəkdə olan nəsillər üçün olsun. Və ona görə də bizim COP-la əlaqəmiz yoxdur, amma yenə də var.
bir Azərbaycanlı kimi, bir vətəndaş kimi, biz vətəni sevən insanlar kimi biz çox sevinirik ki, burada elə bir konferans keçirdirlər və ekologiya məsələsi çox böyük bir maraq yaranır. Biz təkrar emaldan danışdıq və qeyd etmişdiniz ki, nərd də təkrar emaldan əldə olunan kardondan düzəldir. Bəli. Və biz reklam fasiləsinə ayrıldıq. Sizin sözünüz yarıda qaldı. Bəlkə davam edək. Bizdə ödək. Bizdə problem ondan ibarət idi ki, taxta üzərində işləyən kişilər, 90% kişilərdir, biraz qəribə işləyirlər. Xırdalığını eləməyəcəm, amma mənə biznesmen kimi... Qəribə dediyiniz nədir? Məsələn, nəyəsə başlayanda başlayırlar 30 manatdan, sonra çatır, gəlir, çıxır qiymət 160 manata. 3 həftə öncədən də sonra bu usta gəlir, mənim yaratdığım malı gətirir ki, mən bunu yaratmışam özüm, satın da, sizə fərqi nədir? Başa düşürsün. Mən də belə biraz çox emotional qadınam, hirslənən qadınam. Mən o günü çox belə pis oldum ki, mən ulu babam yaratdığı nəyisə, kimsə gəlib... Kimsə mənə satır. Mənə satır, bəli. Gecəni yatdım və Mendeleyev kimi gecə yuxuda belə oyandım. Dedim ki, karopka. Yoldaşım belə baxır, deyir, nə karopka? Deyirəm, nərd taxtadan karopkadır, deyir. Və deyirəm, karopka taxtadan da ola bilər. Karopka kağızdan da ola bilərdi. Və biz başladıq bunu müzakirə eləməyə. Səhərisi zəng vurdum zavoda, karopka düzəldən zavoda ki, Pəriz bəy, sizdə eko karton var, deyir, yoxdur, amma biz eləyə bilirik onu. Dedim, mənim üçün nərd yaradın. Şəhəli xan, mən ilk dəfədir, mən karopka 30 ildir yaradıram, mən ilk dəfədir nərd. Nərd qutusu kimi bunu biz adlandıraq da, haradasa, bu bildiyimiz nərddir. Bu nərd taxtasıdır. Sadəcə olaraq qutu formasındadır, qutu formasında və kardondan hazırlanır. Amma suya davamlıdır. Suya davamlıdır. Bəli, biz nəyisə yaradanda, biz onu... İstifadə yararlayırıq. Bəli, 2-3 ay test drive keçirdirik. Bu nərdi biz apardıq Azərbaycanda olan ən adi, sadə çayxanaya. Məhz bunu? Məhz bunu, şəxsən bunu yox, amma bu modeli ilk dəfə yaradandı. 10 dənə nərdi bağışladıq biz o adi çayxanaya. Bir dənə şərtlə ki, hər ay, 3 ay dalbadal bizə o nərdin şəklini göndərəcəklər. 3 ay ərzində bunun üzərinə çay da tökülmüşdü, günündə altında qalmışdı. Heç nə olmur. Çox maraqlı dəqiqətən. Biz kardon düşünən zaman düşünürük ki, bir müddətdən sonra xarab olar. Xüsusilə nərd əgər onu bəylər oynuyorsa, bəylər biraz köbüd olur o baxımdan. Tez bir zamanda xarab ola bilərdi. Xarab olmayıbsə demək, həqiqətən çox möhkəmdir. Çox sevindirici halda əslində. Fasilə zamanı biz nə üçün içindəkiləri götürmədik? Nərdin? Yeah, mən buradan sonra pişmişdim. Gələn fasilə zamanı götürdük. Amma bizdə bir dənə adət var. Mən çox gözəl nərd oynayıram, 2 yaşımdan oynaya bilirəm ona görə. Və Handicraftda hər bir gələn insan mənə nərd oynaya bilər. Təklif edə bilər. Təklif eləyə bilər. Bəs nərd oynaya bilməyən? Örgədə bilərik. Bizdə masterclasslar da nərd üçün keçir. Amma şərt ondadır ki, kim udur, nərdi özünə aparır. Udan aparır. Bəli. Mən gərək öyrənim. Amma udan da azdır. Udan çox azdır. Sizin təcrübəniz var, mən sizi uda bilmərəm, amma cəhd eləyərik. Çətindir nərd öyrənmək? Yox, ümumiyyətlə çətindir. Vabşi, mən həmişə deyirdim ki, nərd kişi oyunu deyil. Mən tam əksini düşünürəm. Ona görə ki, strateji... Səs də gəlir, hay-küy. Nərd strateji oyundur. Və açığı danışaq. Danışaq. Neçə illər biz patriarxat ölkəsində yox, patriarxat dünyasında yaşaya-yaşaya qadınlar pişim-pişimlə, düzgün sözü deməklə öz işlərini görürlər, düzdür? Amma elə görünür ki, kişi elə bir söz var ki, kişi hər hansı bir hərəkəti edəndə özünün xəbəri yoxdur ki, xanımı istədiyinə görə edib. Düzdür. O da strategiyadır. Hər kəs onu bacarmır. Nərd strateji oyundur. Qadın oyunudur. Mən düzü şaxmatı sevirəm və şaxmatı yaxşı oynamağı bacarıram. Mən bacarıram. Onda mən sizə şaxmatı öyrədərim, sizə mənə nərd oynamağı öyrədərsin. Bir də mənə domino yox, ona bənzər bir oyun var. Macon?
bilmirəm. Onu da fasilə zamanı araşdırarım, unuttum indi. Unuttum indi adını. Gəlin, yenə də söhbətimizə qaydaq. Çox maraqlı əsərlər mən gördüm. Yəni, verilişimizdə əvvəlində söylədiyim kimi. Mən istərdim ki, bu burada at və buxarı bülbül. Bəli, o Qarabağ kolleksiyasının ilk nümunələridir. Təqdimatı hələ olmayıb, amma olacaq bir neçə gün. Artıq təqdimatı var. Bəli, ilk dəfə sizdə göstərim. Çünki hələ heç paylaşmamışıq. Zəfər gününün şərəfinə hazırlanmışam bu kolleksiyanın. Çox gözəl. Təqdimatı olacaq. Xarı bülbül və Qarabağ atlarının təsviri olmub. Bunu bayaq qeyd etdiyimiz kimi çəkəndə dediniz ki, bunun öz texnikası var. Bunu ərsiyə gətirmək nə qədər vaxt alır sizdən? Hər sifarişə görə dəyişir, hər dizayna görə də dəyişir. Bu boşqab hardasa 4 saata ərsiyə gəlir bir ədəd. Bəli. Çünki at orada çox xırdalıqları var və onları işləmək uzun bir vaxt aparır. Aysu xanım çox şey özündən danışmır. O tək qab-qacaq keramikasının üzərində çəkmir. Aysu xanımın çox böyük və gözəl layihələri var. Aysu xanım panolar da yaradır keramika üzərində və mənim ən sevdiyim Aysu xanımın işi Nizami Gəncəvinin Sirlər Həzinəsi əsərini bir böyük bir obyekt var idi. Mən deyəsən şəxsi obyektdir, şəxsi evdir. Bütün divarlarını Aysu xanım öz panoları ilə çəkib Sirlər Həzinəsinin bütün əhvalatları. Xəmsəni. Xəmsəni. Xəmsəni etmişdik. Nizami Gəncəvi demişdən, orada təzə üslubda yeni kolleksiyadır. Mən gedim o yeni kolleksiyasının yanına. Və kolleksiyanın adın Yetti Gözəldir. İndi hal-hazırda bu efirdə görünəcək yoxsa yox bilmirəm. Aha, çox gözəldir həqiqətən. Rənglər Yetti Gözəlin rəngləri, paltarların rənginə uyğun işlənilibdir və onun da təqdimatı olmayıb hələ. Biz gözəl bir burada video çəkmişik əslində. Artıq yenə qeyd etdiyim kimi təqdimat olundu, yeniliklər. Çox maraqlıdır. Bu ideya sizə haradan gəldi, haradan ilhamlandınız? Mən əslində istəyirdim bir az üslubumu dəyişim və çox fikirləşirdim ki, hansı dizaynla dəyişim. Yenə də millilikdən çıxmadım. Çünki daha çox yaxındır ruhuma. Milliyə son illər üstünlük verilib. Çox sevindirici haldır. Keçmişi bugünə gətirib, onu gözəl şəkildə təqdim edib, müasir dünyaya təqdim edib sevdirməyi bacarmaq lazımdır. Və bunu bacaran belə gözəl xanımlar, gözəl insanlar nə yaxşı ki var. Və əcnəbilərin də çox böyük marağına səbəb olur. Bunları xarici ölkəyə aparmaq biraz ağırlıq baxımına problem yaşayır. Göndərmişik, heç bir problemi olmayıb. Siz göndərmişsiniz. Azərpoçtun canı sağ olsun. Doğrudan dünyada Azərpoçta yaxşı bir şirkət yoxdur. Çox tez, çox rahat, şərtləri də çox uyğun olan bir poçt. Hətta mən keramika göndərirəm. Keramika daha qırılmağa meyillidir, amma heç vaxt sınma olmayıb. Biz böyük lampalar göndərmişik, vazalar. Bizdə evdə bir keramika var. Bir deyəndə ki, servis şəklindədir. Nənəmdən qalıb. 56-cı ildə babam nənəmə hədiyə edib. Madonna. Yox, o qədər nazidir. Bilmirəm, bəlkə farfırdır. İnanırsınız, orada çay içməyə adamın əli gəlmir, qırılar sadəcə. Farfırın keramika dedi, o farfırdır. Farfırla işləmək daha çətindir, nəinki keramikada. Farfır açıqcası Azərbaycanda çox da inkişaf etməyib, o qədər incə olmur. Biz də farfırlar edirik, daha uzun ömürlü olmaq üçün qabları. Məsələn, mənə çox cehiz sifariş edirlər qızlar, 12 nəfərlik servizlər edəndə, 6 nəfərlik servizlər istəyə görə keramika yox, farfır edirik. Və yaxud da restoranlara biz farfır veririk materialı. Çünki qırılmaya daha dözümlü olur, daha materialı yaxşı olur. Keramikadansa farfır. Keramikada farfır daha dözümlüdür. Bəli. Mənə elə gəlir ki, ona biraz nəsə... Köhnə farfırları çox incədir. Çox incədir, aşırı dərəcədə. Daha zərif hesab olunur. Mən də çox sevirəm farfırı. Amma farfır tünd olmur illərlə. Rəngi dəyişmir. Dəyişmir. Keramika da dəyişir. Keramika rəngi dəyişir. Keramika daha poristi material olduğuna görə o rəngi zamanla özünə götürür. Farfır da elə bir şey yoxdur. Amma ümumiyyətcə farfır da adi keramika da gildən düzəldir. Fərqli növlərdən.
Ümumiyyətlə dünyada 118 gil növü var dünyada. 118. Bilirsiniz Azərbaycanın Azərbaycanda onun neçəsi var? Neçəsi? 118. 118-dən 108-i var. Bilirsiniz nə yoxdur? Nə? Keramika gillə işləyən bir zavod yoxdur ki. Biz keramikanı xaricdən almayacağıq. Zamanla olacaq. Mən düşünürəm Əlbəttə ki, zamanla olacaq. Hər bir şey olacaq. Və Azərbaycanda belə bir gözəlliklər ərsiyə gəlirsə, buna bir təkan vermək lazımdır. Və Azərbaycanı da biz dünyada layiqincə tanıdırıq. Tanıtmaqda da davam edəcək. Çox təvəzzükar Nərmin xanım, siz sual vermək olar. Olar. Nərmin xanım bayaq da qeyd etdim, çox gənc və gözəl xanımdır, hər biriniz kimi təbii ki. Və bu incəlikləri yaradan zaman sizə ilham verən yəqin ki, məqamlar olur və ilhamlandığınız insanlar dizaynerlər də olur. Elə insan, elə dünya şöhrətli dizayner var ki, onların, onun işi, onun əməyi, onun yaratdığı sizə bir mənalı şəkildə ilham versin və yeniliklərə sizə kömək etsin yaratmaqda. Söhbətimizin əvvəlində də dediyim kimi, bir xanım, bəli, onun, mən deyərdim, fanatıyam işlərimi. Və ondan başqa, yoxsa yalnız ona, o? Yox, ondan başqa da çox var. Əslində, müxtəlif rəssamlar var, yəni. Bir sifariş verən zaman olub ki, siz müştərilərlə aranızda münaqişə yaşansın, sifariş bir verirsin, alınmasın, olub. Cəmi bircə dəfə. Yəni, mən açığı hesabat aparmamışam, neçə güzgü hazırlamışam. Təxmini nə qədər olar? Təxmini, mən düşün, mənim ortalama sayıma görə haradasa 5000-i yəqin ki, keçib. 5000, neçə ilərsində? 4 ilərsində. Yaxşı Bə. Göstəricidir. Çox yaxşı göstəricidir hətta. Münaqişə yaşananda nə etdiniz? Heç nə, xanıma dedim çox, ki, çox ödəniş... Çox sakitdir xanım. Xanıma düşünürəm. Dedim, ödəniş etməyin, qalsın sizdə. Belə bir nüans var. Ödəniş etməyin, qalsın sizdə. Çünki o qədər negativ yanaşmışdı və inanırsınız, ilk saniyəsindən negativ almışdı mən xanım və onun işi heç getmirdi. Elə olur hər olur, zaman. Olur, bəli. Bir dəfə də çox böyük bir güzgü idi. Haradasa o da 2 metrə idi, 2 metrəni keçmişdi. Onda da çox negativ başlamışdıq. Sifariş üçün o güzgü enerji mənbəyidir də, yəni onu sən duymalısan. Və çox o qədər negativ başlamışdıq ki, çox əsəb keçirtmişdim rənglərdə, yəni heç cürə alındıra bilmirdik. Aha. Və o güzgü məkana çatanda bizim qırıldı və əllərindən düşdü, qırıldı. İnanırsınız. Güzgünün qırılmağı deyilə pis əlamətdir. Bir də deyirlər ki, Feng Shui nəzəriyyəsinə görə dəhlizdə güzgü asmaq olmaz. İnanırsınız? Qapı ilə üzbəyiz. Qapı ilə üzbəyiz. Yəni, qapı açılan zaman girən insan ilk növbədə güzgünü görməməlidir. Çarpayı ilə üzbəyiz də olmaz. Üzbəyiz də olmaz. Nə olacaq? Qapı ilə üzbəyiz olanda evin enerjisi çıxır. Enerji baxımına. Evə müxtəlif enerjili insanlar gəlir, onlar negativ enerjisini güzgüyə yansıdırlar və ümumiyyətlə evin abu havasına mənfi təsir edir. Mən düşünürəm ki, yəni o sən o güzgüyə hansı enerji ilə baxsan, o enerjini də geri alacaqsan. Spiritual belə açıqlamalar var. Yenidən qayıdır o sənin enerji. Ona görə deyirlər, güzgüyə baxan zaman alınız, pozitiv düşünmək lazımdır. Xoş sözlər demək lazımdır. Xüsusilə səhər yuxudan oyananda ilk güzgünün qarşısına gedib gözəl sözlər demək lazımdır. Və ən əsası güzgünün keyfiyyəti də önəmlidir. Yəni mütləq şəkildə. Biz güzgü alanda evə, mənə də dedilər ki, müxtəlif qiymətə, bütün fərqi nədəni ölkələrin adını söylədilər, onlar da bağlıdır. Və alüminium tərkibində daha çoxdursa, onun keyfiyyəti daha yüksəkdir. Çünki... Akrildən deyirlər. Bəli, illərlə o... Siz baxan, bir də görürsünüz ki, hansısa məkanda güzgüyə baxırsınız, ya sizi çox dolu göstərir, ya çox incə göstərir. Mağazalarda arıq göstərir, sağ olsun. O da bir strategiyadır, siyasətdir ki, siz o paltarı alasınız, bəli. Amma məkanlarda, məsəl üçün evdə, mən düşünürəm ki, o mütləqdir və mənim illərdir çalışdığım, əməkdaşlıq etdiyim şirkət var, kimdən ki, güzgüləri biz alırıq. Hələ ki, heç bir... Azərbaycan istəsən. Bəli, bəli, Azərbaycan istəsən. Yox, Türkiyədən gəlir, amma yəni şirkət buradadır. Bizim şirkət. Burada yəqin tam, hazırlanır. Bəli, hazırlanır və hələ də heç bir şikayət güzgü baxımından almamışıq. Bəs nə baxımından almışsınız?
Ya dediğim kimi yani müştəri olub ki, düşdüm ki bunları görüb nəsə şikayet almaq mümkün deyil. Qərbə gəldi, şikayet dediniz. Zövq müxtəlifdir, xarakter müxtəlifdir. Elə insan var ki, nə olursa olsun, nə gözəlliklər təqdim etsə, yenə də mənfi bir şey tapacaq. Və münasibətdə belə, deyir, əgər insanlar bədbəxtliyə öyrəniblərsə, onlar üçün bədbəxtlik norma sayılır və xoşbəxtlikdən qorxurlar. Yəni bu tip insanlar olanda həyatımızda təbii ki qaçılmazdır. Amma 90% müştərilərindən razıyam. Hamısı yəni yenidən dönüş edirlər sizə. Mən elə müştəri bazam var ki, yəni illərdir biz yenidən çalışırıq. Öz evinə də olmasa qonaq gedir, yığır ki, hədiyyə seçimi edir. Çalışdığım məkanlar illərdir əməkdaşlıq elədiyim. Vaydində. Aysu xanım sizlə davam edək. Aysu xanım da gənc qızdır. Mən bunu nə üçün hər dəfə vurğulayıram? Sadəcə olaraq gənc olmalarına baxmayaraq bu gözəlliklər yaratmağı bacarıblar və yetəri qədər tanınıb öz işlərini nümayiş etdiriblər. Ən azı Bakıda deyim, yəni çox tanınan məkanlarda gözəl evləri bəzəmişsiniz. Və gənc xanım olaraq bu sahəyə gələndə bildik ki, dəstəkçiniz kim olub? İndi aranızda qopulmaz bir bağ var, hər zaman möhkəm olsun. Və ailə üzvləriniz tərəfindən necə dəstək almışsınız? Qismən deyə bilərəm. Hər ailədə olduğu kimi təbii ki, istəyiblər ki, daha necə deyim, müəllimə olum və yaxud da həkim olum. Deyilər, xanıma yaraşan sahə, həkim, müəllim. Xanıma yaraşan sahə. Amma mən işimi çox sevirəm və uşaqlıqdan bilirdim ki, mən rəssam olmalıyam. Akademiya qəbul olanda da heç keramikaya aid bir ixtisas oxumamışam. Əslində, mən sənaye dizaynı bitirmişəm. O da nə deməkdir? Məsələn, mebellərin dizaynı, oturduğumuz divanın dizaynı və s. Və karantin vaxtında elə mən elə bir iş istəyirdim ki, burada həm əl qabiliyyətimi göstərə bilim, həm sevərək edə bilim, həm insanlara yararlı olsun, həm bunun satışını edə bilim və eləcə plate art etməyə başladım. Yəni, boş qabların üzərinə sadəcə divara asmaq üçün edə bilirdim. Bir müddət sonra başa düşdüm ki, bu müəyyən bir yerə qədər davam edəcək. Daha sonra insanlar, bilirsiniz necə, elə bir dövr idi ki, həmin dövr, istifadə etmədiyi bir məhsula insanlar pul vermək istəmirlər biznes tərəfdən baxıldıqda. Ona görə daha istifadə yararlı bir məhsul çıxartmaq lazım idi. Və bir ay keramika dərsi aldım içəri şəhərdə. Daha sonra belə başladım fincanlar, servizlər. Və amma çətin iş elə yerlərə gəldi ki... fincan üzərində. Keramikanı siz özünüz hazırlayırsınız, misal üçün onlar fincanı. Onlar qəlibdən çıxır, xeyr. Qəlibdən çıxır, ona görə qəlibdə çünki istehsal üçün elə lazımdır ki, onlar eyni olsun, qəlibdən çıxır, quruyur. Bu prosesi danışa bilərsiniz, maraqlı gəldi. Bu proseslə mən özüm şəxsən məşğul olmuram açıqcası, amma prosesi bilirəm, izləyirəm yaxınla. Qəliblərə tökülür gil. Daha sonra qəlibdən çıxarılır, quruyur bir həftə kimi, bir quruma müddəti var. Bəli, o məhsulların ortalığa çıxma müddəti, proses uzundur, çox uzundur. Daha sonra bir dəfə peçə gedir, pişir bir gün, sonra bir də çıxır. Bir ay gözləyirlər, quruyur. Bir ay yox, hardasa bir həftə kimi. Bir dəfə peçə gedir, sonra gəlir mənə, mən üzərini işləyirəm, bir dəfə də peçə gedir, şirələnir, pişir və hazır olur, artıq istifadə yararlı olur. Əgər üzərinə qızıl suyu vururuqsa, onda bir dəfə də peçə gedir, sonra yenə gəlir. Bu çarşıda 3 dəfə gedir, peçə gəlir. Mən nəyə fikir verdim? Adətən keramika fincanlarının arxa hissəsi fikir vermirlər. Çox kobud olur toxunan zamanda. Və yəni, bu hissə ilə bunun heç bir aidiyyatı olmur. Bu isə çox gözəl səliqəli işlənilir və bunun üzərində lak tətbiq olunur. Bəli, şirələnir, pişir. Şirələnir. Bəs digərləri nə üçün bu adi bir şir kimi görünsə də hər yerə tətbiq etmirlər? Əl işi nəzərdə tutursunuz? Bəli, bəli, əl işləri. Bilirsiniz, o da başqa bir sahədir. O bir ara viral oldu bizdə də. Gillə işləyirlər, bunun master klaslarını da çox keçirlər. Mən getdim, yəni özüm üçün maraqlı gəldi, çox çətin idi. Çox çətindir, elədir, həqiqətən. Akademiyada, rəssam akademiyasında o üzrə təhsil vardı, keramika sahəsi var və onlar onunla məşğuldurlar. Çox önəmli rəssamlarımız var o sahə üzrə. Amma indi master klasları çox viral olub, insanlar eləyirlər, hazırlayırlar. O çox da belə, necə deyim, istifadə yararlı olmurdu. Həm ağır olur, həm səliqəsiz olur. Mənim müştəri kontingentim elədir ki, xanımlar serviz cehiz alırlar, evdə istifadə üçün alırlar, qonaqlarına təqdim edirlər. Ona görə daha səliqəli və daha
eyni istəyirlər. Ama o eyniliği üçün de qəlibdən istifadə etmək lazımdır. Çox sağ olun, ətraflı məlumata görə. Mənə də indi məlumat verdilər ki, biz fasiləyə ayrılmalıyıq, daha sonra yenə bərabərik. Qadın qadına dəstəkdir deyirik. Bu çox sevindirici haldır həqiqətən və bunun bariz nümunəsi bugün studiyamızda olan gözəl xanımlardır. Biz yenə də söhbət etdik və istədim ki, Nərmin xanım belə bir maraqlı detallardan danışsın və onun yaranmasından danışsın. Çünki o necə yarandı, belə məlum oldu ki, yalnız, harada siz olmursunuz, yalnız Aysu xanım bayaq qeyd etdiniz. Keramikanın bişirmə zamanı, bişirmə prosesində sexdə olmursunuz. Qalan bütün istehsal proseslərini özlərində iştirak edirsiniz. Nərmin xanım, buyurun. İstehsalat sıfırdan özüm tərəfindən olur. Bəli, mənim emalat xanım ilə Handicraft Bakudadır. Biz orada ilə çalışırıq və sıfırdan necə yaranır? Dik dalınır, ölçüyə görə plitlər kəsilir, fərqli ölçü ola bilər. Məsəl üçün, masada olan plitlər 6-nın 12-yə var, 10-nun 10-a ölçüdə var. Və taxta sıfırdan hamısı rənglənir, çəkilir, yəni ornamentlər, teksturnu pasta deyilir, teksturnu pasta ilə çox səliqəli işlənib, həqiqətən. Hamısı çox səliqəli. Bəzən insan düşünür ki, əl işi olduğuna görə bir problem olar və gördüyümüz kimi hər şey çox gözəl, dəqiqliklə işlənib və Aysu xanım, istərdim sizinlə də danışım. Siz hamam otaqlarına da dizayn verməyi bacarırsınız və kafel üzərinə müxtəlif əl işləri tətbiq edirsiniz. Bizim işlərimiz var, kafel üzərində böyük proyektlərdə işləyirik, villaların eksteriyerində, istədikləri dizaynda, müştərilərimizin istəyinə uyğun olaraq və hamamdakı moykaların üzərində var nümunələrimiz, daha sonra hamam kafelində divarda işləmək olar. Yəni, kafel harada istifadə oluna bilərsə, keramikadan onu əl işi variantına hazırlamaq mümkündür. Çox maraqlıdır. Bəs sizin master klaslarınız, Jali xanım, bu haqda danışaq. Nə vaxt gələ bilərik? Haçan istəyirsiniz. Hal-hazırda Handicraft-da 4 dənə emalatxana var və hər birində özünə uyğun master klaslar keçirilir. Ondan əlavə, müştəri məsələn istəyirsə, hansısa brəndə yaxınlaşıb, rəftə görür bilərzi, ya zərgərli, ya tekstin üzərində işləmələr və deyir ki, mən bunu öyrənmək istəyirəm, ya da mən istəyirəm rəfiqələrimdən gəlib bunun master klasını keçirdim. Yenə də problem deyil, biz dəvət edirik ustanı, master handmaderi, o gəlir, öz master klasını keçirdir. Taksi haçın ürəyiniz istəyir, gəlir, biraz 5-10 dəqiqə qabağcadan desəz, bizə hamısını hazırlayır. Demək ki, master klas keçirilir, individual şəkildə yanaşma olur. Qrupda da olur, individual şəkildə və sonra həmin məhsulu siz hazır olan kimi təqdim edirsiniz. Müştəri təqdim edirsiniz. Bəs quruma prosesi, onlar biraz... Hər master klasa görə dəyişir. Məsələn, mən master klasında bir həftə 10 gün sonra təhvil verilir tələbələrə. Açıqcası, mən qrup master klas çox az keçirəm. Ya korporativ olur, hansı şirkət işçilərini hədiyə eləyir və yaxud da 8 martda bəylər xanımlara hədiyə eləyir, bizi dəvət edir və yaxud da emalatxanaya gəlirlər və s. Daha çox aylıq məndə tələbələr olur, onlarla da fərdi məşğul oluram. Həmçinin məndə. Fərdi tələbələr, fərdi götürür. Çünki elə bir işdir ki, biraz fərdi yanaşma istəyir. İncəlikləri çoxdur, detallar çoxdur. Qrup o halda olur ki, daha çox uşaqlar, məsələn, neçə yaşından etibarən qrup şəklində və yaxud da uşaqlarla işləyirsiniz? 6-7 yaşdan uyğundur, işləyə bilirlər. Aysu xanımın bir dənə müştərisi olub, mən yenə də heç nə özündən danışmıq, mən özüm danışam. Mən unuturam. Bir dənə xanım gəlmişdi, örgənmək, qab-qacaq üzərində rəsim çəkmək. Sonra isə o xanım, Aysu xanım onu örgətdi, öz ceyizini Aysu xanımın emalatxanasında çəkib, evinə aparmışdı. Və onu öz şəxsi dizaynına uyumur. Hər dərsə elə bir salırdıq, məsələn, bir dəfə boş qabları, bir dəfə fincanları. Məndə də elə bir tələbə olmuşdu. Nə yaxşı tələbələriniz, öz işlərinizdə görəbəsiniz, özünüz ona izin edirdik. Yeni evə köçmüşdülər,
Və öz güzgüsünü dəhliz üçün özü hazırlamışdı. Elə çox maraq var elə, çox istəyirlər. Bəs güzgü neçə müddət ərzində ərsiyə gəlir? Dərs baxımından haradasa, əgər bu 50-nin 50-yədir masadakı güzgün ölçüsü, 50-nin 50-yədirsə haradasa 3 dərsə bunu bitirmək olar. Amma yox, sifarişdirsə, baxır yenə də ölçüyə, baxır onun ornamentlərin ağırlığına. Haradasa 10 gün, 10-15 gün belə. 10-15 gün gəlməlidirlər sizin emalatxanaya? Baxır sifarişlərin yükünə həm də. Məsəl üçün, elə ay olur ki, sifariş çox olur, elə ay olur ki, az olur. Əgər sifarişlərin çox olan vaxtınadırsa, yəni deadline-ları qoyuruq. Necə? Hansı fəsildə daha çox olur? Hansı fəsildə? Yay fəsillərimiz əslində daha çox bağ üçün sifarişlər alırıq. Yəqin ki, payız aylarından daha çox başlayır. İndi hal-hazırda çoxdur. Ümumiyyətlə, bütün bizneslər üçün ən aktiv ay dekabr, daha sonra mart ayı olur. Bayaq da gedirdiniz, yeni ildə xüsusi sizin bir nümayişiniz olacaq. Bizimkilər festivalı olur, həmçinin bütün handmaiderlər ora hazırlaşır, daha çox hamının işi orada olur, şirkətdən korporativlər olur. Bir-birinizlə münasibətiniz necədir? Əla. Çox yaxşı. Biz Handicraft-da ümumiyyətlə bir ailə kimiyik, bu əvvəldən belə olub. Handicraft mənim ikinci evimdir, orada çox doğma hiss edirəm. Evdən daha çox vaxt insan işdə keçirir. Elədir, evə... Mən həmişə deyirəm ki, ümumiyyətcə, Handicraft bir canlı orqanizm kimi baxıram mən Handicraft-da. Çünki bir mağaza şovrum kimi yox. Yəni, elə bilirəm ki, o divarlar da bizi eşidir. Bizim mətbəximiz var, biz hər zaman orada yığılırıq. Müxtəlif mövzularda danışırıq, ağladığımız günlər də olur. Mən düşünürəm ki, hər şey Jalə xanımdan asılıdır. Mütləq, Jalə xanım sizi bir yerə yığmağa başlayıb. İndi Ayla xanımı tanımadığıma görə, burada olmadığına görə deyə bilmirəm. Amma Jalə xanımın bir insanları bir yerə toplayıb, onlara müsbət enerji verməsindən asılıdır sizin hal-hazırda mehribanlığınız. Elə olur ki, bizi uşaq kimi damlayır. Damlayır, elə olur, qışqırır. Elə olur, tərifləyir. Kişi kimi sığallayır da. Jalə xanım dedi ki, yəni sizə olan münasibətindən danışdı, sizə olan sevgisindən danışdı. Və deyir, rahatlıqla danlaya bilərəm, rahatlıqla sözümü deyə bilərəm və siz onu qəbul etməyiniz çox gözəl bir xüsusiyyətdir. Aramızda elə bir səmimiyyət var. Çünki sevgini hiss edirsiniz və biz də övladımızı da danlayırıq. Uşaqlarımıza da söz. O demək deyil ki, biz onları istəmirik. Elədir ki, var. İndi Jalə xanım sustu. Ümumiyyətcə, məsəl üçün, yeni produkt çıxardanda hər birimiz, birinci Jaliyə göstəririk. İlk məhsul Jalə xanım təqdim olunur. Bəli, göstəririk. O rahatlıqla deyə bilər ki, burada bunu sən belə etsəydin, daha gözəl olardı. Yəni, heç birimiz incimirik ki, niyə mən əziyyət çəkdim, bunu hazırladım. Yəni, bəzən olur tənqid varı yəqin yanaşırsınız, normaldır bu. Təhqir yox, tənqid nə? Yəni, öz fikrinizi bildirirsiniz, istiqamət verirsiniz. Mən həmişə öz fikrimi bildirirəm, amma nəyə əsasən nə onu bildirirəm? Məsələn, Aysu xanım ya Nərmi xanım Nərmi xanım gətirmişdi mənə balaca güzgü. Mən ona deyirəm ki, sən bu balaca güzgünü elədin, nə üçün eləmişsin? Deyir, sumqanın içində məsələn qoymaq üçün. Deyirəm, axı sən sumqanın içində onu qoymaq üçün, o sumqada açıq olsa, o cızılacaq. Deməli, o ucu funksionallığını dəyişir. Sən ged buna bir dənə petlə qoy, bir dənə də bağla ki, bu sumqada yerləşir. Məsələn, belə bir məsləhət verə bilərəm. Ya da deyə bilərəm ki, bunun arxası indi dəbdə göy rəng deyil, məsələn, yaşıl rəngdir. Yaşıl rəngi ilə mən belə şirkət tanıyıram ki, mən bunu korporativ kimi təklif edə bilərəm. Ona görə ki, rəngcə bu onların şirkət rəngidir. Amma Handicraft, ümumiyyəcə, qızlar deyirlər ki, onlar ev kimi baxılır Handicraft-da. Mən də, mənim üçün bu xanımlar, orada yığılan xanımlar, hər bir insanın tək qadının yox. Vaxt olur ki, evdəkilərə nəyisi danışa bilməz. Ürəyində olan nəyisə qalıb. Çox maraqlıdır. Bəzən ailə üzvlərini onun nə qədər sevdiyini bilsən də, bacınla yaxşı münasibətin olduğunu bilsən də, yenə insan danışa bilmir. Amma Handicraft-da danışmaq lazım deyil. Sənin ümumiyyəcə seçimin yoxdur. Sən gəlirsənsə, səni görürlər ki, dünən biraz daha çox gülər üzəydin. Qapıdan girən kimi nə olub? Birinci sual. Birinci sual. Məsələn, bunlar bilirlər ki, mənim keyfim yoxdur, necə? Mən dükkana girəndə, Handicraft-da keçəndə, həmiş gəlin, anavuz gəlib, gəlin qarşılığı. Əgər o söz deyilmirsə, bilirlər ki, nə
nəsə olub. Bir başdı, nə olub? Nə olub? Başdı, bizdə Deli xanım var. O bizim müdürümüzdür, bizim şefimizdir. O hamıyla individual maraqlanır. Maraqlanır, individual danışır. O bir psixologumuz kimidir, gəlir, danışır və s. Gəlir, nə olub? Niyə keyfi yoxdur? Nəsə olub? Gəlirlər, yığırlar başıma ki, nə olub sənə? Mən başlayıram danışmalar, biraz ürəyim boşanılır, Nərminə xanım oradan kömək edir, Aysun xanım oradan kömək edir. Ona görə biz millət olaraq psixologlara çox getmirik. Çünki hər bölümümüzün yanında psixologlar var. Psixologa gedən zaman insan problemlərini danışır, rahatlayır və çıxış yolu tapır. Yəni biz də millət olaraq rəfiqələrimizə danışırıq, rahatlayırıq. Ona görə ki, qadın-qadına dəstəkdir. Qadın-qadına dəstəkdir. Həqiqətən bu çox gözəl bir sözdür. Verilişimizin əvvəlində söylədim ki, bu hər zaman belə olmur, əfsuslar olsun ki. Amma belə bir nümunələri görəndən sonra düşündüm ki, həyat həqiqətən gözəldir. Çox sağ olun. Biz danışdıq sizin yaradıcı prosesinizdən, nə neçə müddət ərzində ərsiyə gəlir və s. Yalnız biz danışmadıq ki, Jalə xanım bu işi necə sevdi. Yəni, yaradıcılıq prosesindən danışdıq, amma sevgisindən, kimdən ilham alıb, kim ona dəstək olub? Sizin maddi dəstəyiniz bildiyimiz qədər ilə olmuyub? Yox, maddi dəstək olmuyub. Evdəkilər elə də dəstək verməyiblər. Niyə görə? Ümumiyyətcə, heç kim ciddi bu işə baxmıyıb. Ona görə ki, bizdən handicraft əmələ gəlməyənə qədər, ümumiyyətcə, handmade-lə maraq göstərən ancaq abad var idi. O da hökumət bir təşkilatıdır. Və handicraft bu bazarı addım-addım yaradırdı. Niyə görə yaratdıq biz onu Ayla xanımla? Bir dənə səbəbə görə. Biz öz mədəniyyətimizə, öz vətənimizə böyük sevgimiz və hörmətimiz var idi. Doğrudan da. Biz oturub fikirləşmişdik, Ukraynada oturmuşduq, elə FİS varını görəndən sonra biz oturduq, dedim ki, bizimkilərdə yoxdur. Ayla xanım dedi ki, hə, yoxdur, bizimkilər bacarmırlar. 5 dəqiqə sonra dedim ki, görsən, biz də elə fikirləşirik. Amma baxmamışıq axı, gəl axtaraq. Biz başladıq axtarmağa, tapmağa və bunu eləməyə ki, bizimkilərin adı uzaqdan gəlsin, ucalıqlardan gəlsin. Niyə görə yox? Azərbaycanın çox qədimi mədəniyyəti var. Azərbaycanın zərgərləri, mənim ulu babamın əl işləri Louvre-da var, Azərbaycan zərgəridir. Azərbaycanın xalça mədəniyyəti ən qədim xalça mədəniyyətlərdən biridir. Azərbaycanın ümumiyyəcə insan cəmiyyət yaradılan bir məkandır. Üçüncü ən qədimi Qobustanda yox, Azıqda. Qadın kənəsi tapılan bir dünyada üçüncü yerdədir qədimliyinə görə. Deməli, cəmiyyət də buradan başlayıb. Əgər cəmiyyət buradan başlayıbsa, bunun mədəniyyəti, bunun inkişafı necə başqalarından geri ola bilər? Çünki biz hər zaman kimdənsə gözləyirik, ilkləri kimsə etsin, biz onların ardıcan gedək. Yalnız nə gözəl ki, ilkləri yaratmağı bacaran güclü xanımlar var bu cəmiyyətimizdə, qorxmadan və təslim olmadan, çünki bəzən olur ki, insanlar problem yaşayanda tez təslim olurlar, tez yorulurlar, məyus olurlar. Mən belə başa düşdüm, sizin bu yolunuzda bir maniyyələr, güclü maniyyələr olmayıb. Niyə olmayıb? Prosta biz siz necə? Amma o qədər pozitiv danışırsınız ki, mən bunu əksin düşündüm. Yox, baxın da, məsələn, negativ, COVID oldu. Biz açıldıq, 14 gündən sonra COVID baş verdi. Biz oturub şey deyə bilərdik ki, Vso, ölkə bağlanıb, dünya bağlanıb, evdən çıxmaq olmur, bağlayıram dükkanı, bəxtim gətirmədi. Amma sən əgər energiyavı həsr edirsən bu dərdüvü açmaqdan, oturub ağlamaqdan, sən bu energiyanı götür, başqa şey həsr edir. Necə bu situasiyadan çıxmaq olur? Bəli, COVID olub, hər yer bağlıdır, amma rəqabət də yoxdur. COVID olub, hər yer bağlıdır, insanlar bir-biri ilə ünsiyyətdə deyil. Demək, İnsanlar bir-biri üçün darıxır. Ən yaxşı darıxmaqdan kömək nədir? Hədiyə. Biz elə şeylər yaradırdıq, elə şeylər fikirləşirdik ki, bu pis, nəsə pis olanda bu fürsətdir. Sən oturub beynivə biraz əziyyət verirsən ki, bu
çətinlikdən beyni həmin dövrdə bir başqa cür işləməyə başladı. Bəli. Bütün daxili potensialları üzə çıxdı. Analitik və çox adam, insanlar evin dizaynın həmin dönəmdə başladı dəyişməyə. Çünki evdə çox vaxt keçirdikcə. Evet, çox vaxt keçirdirir və başladılar boşluqları görməyə. Və çətinlik. Əslində bazarda o il çox boşluq var idi, o boşluqlar yavaş-yavaş doldu. Həmin vaxtı mən handmade-ləri sevməyə başladım bu arada. Nəinki siz, hər kəs o vaxt başladı. Və ümumiyyətcə güzgüyə başlayanda, yəni mən istəyirdim boy güzgüsü edəm və ətrafıma deyirdim ki, kiçik güzgülərdən başlamışdım ki, mən istəyirəm boy güzgüsü də edim, kimsə alsın. Həm mənə deyirdi ki, kim alacaq, kimə lazımdır belə güzgü. Yəni, bu qədər mağazalar var, hamı gecə fabriçinə nəsə alacaq. Və mən ilk boy güzgüsü sifarişin alanda o qədər sevinmişdim, o qədər həyəcanlıydım ki. Nə üçün almayacaqlar? Orasını mən düzü yəni, başa belə, düşmədim. Belə bir fikir hər zaman var. Bizdə də var idi. Az idi bu işi edən. Neyinlər ki, alsınlar? Siz demiş, ilk olmaq da biraz məsuliyyətdir də. Doğrudan, söz nəsir mənasında hər zaman ilk olmaq məsuliyyətdir. Yalnız ilklər heç zaman unudulmur. Siz də unudulmayan insanlardan oldunuz bu sferada. Bəli. Bizim üçün gətirdi, Nərmin xanım, Jalə xanım təqdim etdi, göstərdi. Yalnız onun içərisində olan... Daşlar qismət olmadı. Daşlar qismət olmadı. Yox, mən ona baxacağım. Veriş bitəndən sonra mütləq baxacağım. Düşünməyin ki, onu unutdum. Çox maraqlı gəldi. Yəni, yenə də fikrim oradadır. Mən onu mütləq əldə etmək istəyirəm və oynamağı bacardıqdan sonra. Mən sizi örgədərim. Udarsız əldə edəm. Yox, mən söz vermirəm udacağım. Çünki əgər şahmat desəydiniz, onu da əminliklə deyə bilərdim. Amma nərdi xeyir. Və bu, bunu da istərdim ki, tamaşaçılarımız görsün. Bunlar dəst şəklindədir. Yalnız burada xarı bülbül yoxdur. Yoxsa bu tam ayrı kolleksiya. O da Qarabağ kolleksiyasının predmentidir. Tək fincanlar üçündür. O, bu qəhvə üçündür, çünki bu daha kiçikdir. Çay fincandır o. Digər kapuçino üçün nəzərdə tutulub. Bu çayı sevməyənlər çay üçün deyəkin. Zövqlər müxtəlifdir. Balaca fincan da istəyirlər. Nə üçün keramika? Biz armudu fincanları çox sevirik. Var armududan keramika. Armudu. Keramikadan armudu. Bəli, var. Çox maraqlıdır. Biz çox formula vaxtı da korporativ siparişlər hazırlamışdıq. Ümumiyyətlə, Handicraft-la birgə çox böyük şirkətlərlə işləmişik. Yeni il hədiyələri, bayram hədiyələri, şirkətlər, əməkdaşları üçün hədiyələri bizə müraciət edir. İndi qarşıda yeni il gəlir, yəqin sifarişləriniz daha çox olacaq. Bəli. Ümid edir. İşimiz çox olur yenilər. Əslində çoxdur. Bizdə məsələn, biz elə şeylər yarada bilirik ki, keçən ili Aysu xanımdan bir Azərbaycanın çox tanınmış şirkətlərindən birinə onların ofisinin binasını keramikadan düzəltmişdik. Binasının formasında biz keramikadan kassa hazırlamışdıq. Və korporativ sifariş idi. Bina. Çox qısa bir müddət ərzində. Özünü müştəri götürüb, onlarda binaların üstündə 3 seksiyadan ibarətdir bina. Ortada aşağı mərtəbədə simetriya var. Yuxarı mərtəbədə bilmirəm niyə görə memarlar elə eləyiblər ki, pəncərə biraz sağ tərəfə keçir və simetriya yoxdur. Bizim də Aysu xanım da rəssamla götürüb, ona deyiblər ki, tam bundan elə, o da götürüb tam ondan elə. Pəncərə ayırıb. Müştəri zəng vurub ki, sizdə səhv var. Deyir, nə səhv? Siz orada ortada olan pəncərəni düzgün eləməmsiniz, asimetrikdir. Biz də Aysu ilə bir, iki gün o barədə danışmışdıq ki, Aysu deyirdi ki, gəl asimetrik eləyəm. Özləri ilə gəri danışardınız öncədən, bilərdilər. Biz zəng, o müştəri bizə sifarişdə yazıb ki, eyni. Eyni. Qapıların rənginə qədər, pəncərənin rənginə qədər eyni olsun. Mən zəng vurdum, dedim ki, üzr istəyirəm, 15 dəqiqəyə yanınızdayım, zəhmət olmasa düşərdiniz. Müştəri düşürdürəm ki, baxın, siz yazmışsınız eynən. Bu da memarlarımız eynən düzgün eləməyib. Böyle baxın. Çox maraqlıdır. Sonra o məkanın adını deyərsiniz mənə. Deyərik. Bizim verişimizin sonunda təxmini nə qədər qalıb? Əli deyə bilərsən. Biz yekunlaşdıraq, yoxsa... Bir daha sizə təşəkkür edirəm. Gəldiniz, bu gözəllikləri nümayiş etdirdiniz. Tamaşaçılarımız da gördü. Və istərdim ki, son sözləri alaq, çünki yavaş-yavaş yekunlaşırıq. Kimdən başlayayım? Mən istəyirəm Nərmin xanımdan başlayayım. Heç dəvətiniz üçün təşəkkür edirəm. İnşallah ki, yenə başqa layihələrimizlə, başqa işlərimizlə qarşımıza çıxarıq. Belə. Bu qədər. Bu qədər. Səfə, Lakanik, çox sağ olun.
Ay, mən də dəvətinizə görə çox təşəkkür edirəm. Əgər bir biz motivasiya veririksə xanımlara, bizi izləyən xanımlara, mən bundan çox şad olaram. Və sadəcə qadınlara onu demək istəyirəm ki, hər kəsin bir qabiliyyəti var. Əsas odur ki, onu düzgün idarə eləyə bilib, ondan qazanc əldə edə bilsinlər. Kimsə yaxşı yemək bişirə bilər, bundan qazana bilər. Kimsə toxuya bilər, bundan qazana bilər. Və indi mən hər zaman deyirəm ki, biz indi çox şanslı bir dövrdəyik. Çünki artıq Instagram var, sosial şəbəkələr var. Və satış eləmək, tanınmaq bir o qədər əl çatandır. Əvvəlki kimi deyil. Ona görə bu fürsətləri dəyərləndirməlidirlər. Mən çox sevinirəm ki, qadınlar artıq çalışırlar və bu sferada tanınırlar. Son məsləhətim sadəcə olacaq ki, qadınlar özlərində daha çox çalışsınlar və cəmiyyətdə öz yerləri olsun. Çox sağ olun. Siz sağ olun. Jale xanım. Çox sağ olun ki, dəvət eləmişsiniz bizi. Çox maraqlı bir verdiş idi. Doğrudan da gözləmirdim ki, elə maraqlı və güləriz bizi qarşılayacaqlar. Mənim sözüm nədən ibarətdir? Mən istəyirəm qadınlara bu sözü çatdırım ki, sizə dəstək lazım deyil. Qadın dünyada ən güclü bir Allahın yaradan bir varlığıdır. Qadın hər şeyi özü eləyə bilər. Qadının əsas dəstəyi özünə inamdır. Əgər siz özünüz özünüzə inansaz, sizə heç bir şey maneəçilik də törədə bilməz. Heç bir insanın fikri də, heç bir insanın kömək olmamağı da. Sizə əsas siz özünüz lazımsınız və onda hər bir şeyə gələb çata bilərsiniz. Çox sağ olun, minnətdaram sizə, dəyərli fikirlərinizə görə. Əlbəttə ki, insanın gərək istəyi olsun, bir amalı olsun, bir məqsədi olsun və məqsədə doğru addımlasın. Addımladıqda bəzən olur ki, biz dəstəyi gözləyirik, kömək gözləyirik, mənəvi, maddi və bəzən fiziki dəstəyə ehtiyacımız var. Çünki xanımlar zərif məxluqdur. Nə qədər biz güclü olmaq istəsək də, güclü olmağa çalışsaq da, fiziki baxımdan biz kişilərdən güclü ola bilmərik. Və əlbəttə ki, bugün radio və televiziya işçiləri günüdür. Bütün həmkarlarımızı təbrik edirəm. Gözəl Sən verilişinin kollektivi adından hər zaman belənçi yaradan, yaradıcı insanlar olaq və birlikdə olaq, bir olaq, insan bir olsa, onda heç bir qüvvə onu ayıra bilməz. Sağ olun, var olun.